Yanvarın 15-nə dək 1500 şəhid ailəsi və müharibəlili evlə təmin ediləcək. Artıq 1450 mənzil və fərdi ev bu qəbildən olan şəxslərə təqdim edilib. Prosesin tamamlanması üçün işlər davam etdirilir. Dövlət başçısının tapşırığı ilə şəhid ailələri və müharibə əlillərinin mənzil və fərdi evlə təminatı tədbirləri uğurla davam edir, ildən ilə daha da genişlənir. Buna misal olaraq 2018-ci ildə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən şəhid ailələrinə və müharibə əlillərinə nəzər tutulduğundan 3 dəfə çox olmaqla 626 mənzil və fərdi ev, 2019-cu ildə bundan 50% çox olmaqla 934 mənzil və fərdi ev verildi. 2020-ci ildə bu proqram daha da genişləndi və şəhid ailələrinə, müharibə əlillərinə rekord sayda 1500 mənzil və fərdi evin verilməsi nəzərdə tutuldu. Bu proqram Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən uğurla icra edildi. Artıq 1480 mənzil və fərdi ev verilib, yaxın günlərdə daha 20-si verilməklə yanvarın 15-nə dək 1500 mənzil və fərdi ev proqramı tam icra edilmiş olacaq. Ümumilikdə ötən dövrdə şəhid ailələrinə və müharibə əlillərinə 9100-dən çox mənzil və fərdi ev verilib. Bilirsiniz ki, 2020-ci ilin yekunlarına dair müşavirədə dövlət başçısı bu proqramın 2021-ci ildə də, yəni bu ildə davam etdirilməli olduğunu qeyd etdi. Vətən müharibəsində şəhid olmuş qəhrəman hərbçilərimizin doğmalarına, yaxınlarına da evlər veriləcəyini bəyan etdi. Dövlət başçısı keçmiş köçkünlər üçün xüsusi proqram əsasında evlərin artıq azad edilmiş yurd yerlərində tikiləcəyini nəzərə almaqla məcburi köçkünlər üçün inşa olunmuş evlərin şəhid ailələrinə verilməsini tapşırdı və qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin balansında olan mənzillərin Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin balansına verilməsi barədə göstəriş verdi. Həm müharibəyə qədər növbədə dayanan şəhid ailələri, həm də 2-ci Qarabağ müharibəsində şəhid olmuş qəhrəman hərbçilərimizin müharibə əlillərinin yaxınları həmin evlərdə yerləşdiriləcək. Müharibə əlillərinə avtomobillərin verilməsi proqramı da davam etdirilir. Ötən il ərzində 400 müharibə əlinə və əlilliyi olan şəxslərə avtomobillər təqdim olunub. Proses bu ildə davam etdiriləcək. Ölkəmizin ərazi bütövlüyü uğrunda gedən döyüşlərdə əlil olmuş vətəndaşlarımızın minik avtomobillərlə təminatı da diqqətdə saxlanılır və Cənab Prezidentin xüsusi qayğısı nəticəsində bu istiqamətdə tədbirlər geniş vüsət alır. Nazirlik müharibə əlilləri və onlara bərabər tutulan şəxslərə 2018-ci ildə 265 avtomobil, 2019-cu ildə 600, 2020-ci ildə 400 avtomobil verib və ümumilikdə nazirlik tərəfindən ötən dövrdə müharibə əlilləri və onlara bərabər tutulanların 7150 avtomobillə təminatı həyata keçirilib. Bu proses bu ildə davam edəcək. Qeyd edək ki, 2-ci Qarabağ müharibəsi döyüşlərində iştirak edən və ya şəhid olan vətəndaşların ailələri ilə bağlı son bir ayda görülən işlər 7000 şəxsi əhatə edib. 2300 şəxsə sosial ödənişlər təyin olunub. 2000 şəhid ailəsi və müharibə iştirakçısının ailəsi özünü məşğulluq proqramlarına cəlb edilib. 2700 nəfərə isə sosial, psixoloji və reabilitasiya xidmətləri göstərilib.